Görək niyə Azərbaycan hakimiyyəti, prezident bunun arxasındadır? Çünki elə İlham Əliyevin arxasını dalını qoruyanlardan da biri Kamil Zeynallıdır. Mən bu videonu görməmişdim, mənə bugün bunu göndərdilər. Görün, insanları qarşıdurmaya, Azərbaycan vətəndaşlarının yeri gəlsə vətəndaş müharibəsinə səsləyən bu zatı qeyri-möhtərəm. Azərbaycanda mitik olsa, mitik. Hansısa bir şəxsiyyəsi mitik rəsusa. Heç kim deyilə bilir, heç kim. Qulaq as, mən şəxsən insanlara, qeyrətli oğlanlara səslənəcəm ki, polisin yeri o meydana qeyrətli oğlanlar çıxsın oraya. Üzdən İraq Toliklə danışır, TikTokda mı yoxsa Instagramda mı? Və deyir ki, müxalifətçilər ya kimsə meydana mitingə çıxsa, öz haqlarını tələb eləyən insanların qarşısına qolu zorlular bunlar çıxacaqdır. Davamını qulaq asın. Müxalifətçilərin qabağına. Bu ölkədə daha heç var. Onların cavabını... Heç zaman gördüyünü görüb Kamil qurban olub sənə. Görünən bağa bələdçi lazımdır. Başıma dönüm. Onların cavabını müxalifətçilərin qabağı mitingdə mənim kimi oğlanlar cavab verəcək. Başda mən çıxacam, bax o meydana, mənim arxamda minlərlə insan çıxacaq ki, cənab prezidentə olanların cavabını polis əvəzində biz verəcəyik. Polisə deyəcəyik, qardaşlar, dincəlin qıraqda, narahat olmayın. Bizim yumruqlarımız. Azərbaycanda mitik olsa, dincəlin qıraqda, narahat olmayın. Bizim yumruqlarımız var. İnsanlar dərdlərini demək üçün prezident aparatının qarşısına gedirlər və yaxud da hansısa meydanda kiçik bir toplantılar, mitinglər eləyirlər, aksiyalar eləyirlər. Kimlər çıxır ki ora? Yaşlı analarımız çıxır da, qadınlar çıxır da. Ay Kamil Zeynallı, sən qadınlara yumruğunu göstərəcəksən. Bax, bu zatı qeyri-möhtərəmlər Azərbaycanda yetişdirilir, qəhrəman elan edilir və televiziyalara çıxardılır, Instagramına pullar ayrılır və idman zallarına pullar ayrılır, böyüdülür, imkan verilir, insanların gedə bilmədiyi yerlərə pulları göndərirlər və bombanı hazırlayırlar. Bu şəxsləri bomba kimi hazırlayırlar ki, səhərçi gün aksiya olanda qadınlarımızın qarşısına bax belə namussuzları çıxaracaqlar. Budurmu Azərbaycan hakimiyyətinin əxlaqı? Budurmu ey millətin, pullara mı siz qiymət verirsiniz, dəyər verirsiniz? Canlı bombadır bu. Təhlükədir belə adamlar. Və belə adamları yetişdirirlər. Polis kənarda dursun, biz çıxaq, Azərbaycan vətəndaşlarının qarşısından yumruqlarımızı göstərək. Özü də təsdiq eləyir ki, bəli, polis yumruq vurur, dəyənək vurur, zorakılıq edir. Siz polis zorakılıq etməyin, biz özümüz zorakılıq eləyəcəyik. Necə ki, 2003-cü ildə bax, o Hüseyn Abdullayev və yaxud da ki, başqalarının qoçu dəstələrini çıxartmışdılar meydana. Bax, belə adamları da hazırlayırlar ki, Azərbaycanda, meydanda Azərbaycan qadınlarına, elə kişilərinə yumruq göstərsinlər. Bu vətəndaş müharibəsidir. Bunun bu çıxışına görə əslində onu cəzalandırmalıydılar, həbs etməliydilər ki, sən vətəndaş müharibəsinə, vətəndaş qarşıdurmasına çağırışlar edirsən. Lakin mükafatlandırırlar. Bu İlham Əliyevin bax dalını qoruyur. Ona görə də İlham Əliyev də bunun dalını qoruyur. Bu öz zəhməti ilə pul qazanıbdı, idmançılığı ilə pul qazanıbdı, o milyonları əldə eləyibdi. Yox, buna imkanları yaradıblar, Instagramını böyüdüblər, TikTokunu böyüdüblər, məşhur eləyiblər. Öz başına mı məşhur olubdu? Bunu məşhur qayırıblar və bu da indi belə çıxışlar edir. Xalqı da vətənpərvərlik hissləri ilə belə aldadırlar. Güya bu mu? Bu öz cibindən mi pul xərcləyibdi hansısa qaziyə və s. Xeyr, o qaziləri öz tərəfinə İlham Əliyevin dalının ətrafında birləşdirməyə çalışan bir siyasətdir. Və bunu da Moskvada buna görə tutmuşdular ki, Rusiyanın, Azərbaycan hakimiyyətinin birgə planları idi ki, güya Ermənistana ekstradisiya olunsun, Vardanyanla səhərçi gün bunlar mübadilə edilsin. Bəziləri mənim dünənki çıxışımdan sonra yazdılar ki, Vardanyan böyük adamlı milyarderdir, axır Kamil Zeynallı kimdir ki, onunla eyni çəkidə deyirlər. Mən də bilirəm, eyni çəkidə deyirlər. Lakin Kamil Zeynallı yox, lap müftə belə Vardanyanı İlham Əliyev Ermənistana və yaxud da Rusiyaya verməyə indi hazırdır. Sadəcə buna bəhanələr axtarır. Başa düşürsünüz, ey millətim, bəhanələr axtarır ki, xalqın gözündən düşməsin. Hər hansı bir, güya nəyinsə qarşılığında Vardanyanı veribdi bizə, güya igid oğlumuz Kamil Zeynallını geri almışıq, amma Paşinyan hakimiyyəti İlham Əliyev və Putin hakimiyyətinin istəklərini gözündə qoydu. Dedi ki, bizə Kamil Zeynallı lazım deyil, göndərməyin bizə.
Ey millətim, mənim çağırışım sizədir. Belə şəxsiyyətsizlərə aldanmayın. Onları qəhrəman qəbul etməyin. Bunlar kimlərdir axı? Güya o qazilərə, şəhid ailələrinə yardım adı ilə kampaniyalar bir neçə dəfə keçirəndə öz cibindən mi edib bunları? Xeyr, başqa adamlardan, iş adamlarından və s. xaricdə yaşayan azərbaycanlılardan istifadə edibdir. Onlardan pullar alıbdır, pullar göndəriblər ona, o pulun bir hissəsini şəhid ailəsinə, qazıya veribdir, qalanını isə arxasına keçibdir və arxasında böyüdübdir və belə sərvətlər də əldə edibdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.